Şuşada cücərən toxum, Macaristandan başlayan və bütün Türkistan'ı əhatə edən ay və ulduzların iç-içə olduğu Turan Birliyinin başlanğıcıdır. Kanal 13 xəbər verir ki, bunu Türkiyəli hərbi ekspert Coşkun Başbuğ deyib. Yaxında digər Türk dövlətlərinin də birliyə qatıldığını birlikdə görəcəyik, ekspert bildirib. Qeyd edək ki, dünən Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğan ilk Türkiyə Prezidenti kimi Şuşa şəhərinə rəsmi səfərdə olub. Səfər zamanı tarixi Şuşa bəyannaməsi imzalanıb.